Aziz həmvətənlər, bildiyiniz kimi dünən səhər erməni silahlı birləşmələrinin törətdikləri terror aktı nəticəsində 6 Azərbaycan vətəndaşı, onlardan ikisi mülki şəxs, mina terrorunun qurbanı olmuşdu. Birinci dəfə deyil ki, bizə qarşı Ermənistan terror aktı törədir. İkinci Qarabağ müharibəsi başa çatandan sonra bugünə qədər 300-dən çox Azərbaycan vətəndaşı mina terrorunun qurbanı olmuşdur ya da ki, ağır yaralanmışdır. Dünənki terror aktı bu sıradan olan hadisə idi. Lakin sərhəd buraxılış məntəqəsi qurulmayana qədər İkinci Qarabağ müharibəsindən sonra Ermənistandan Azərbaycanın Qarabağ bölgəsinə qanunsuz olaraq minalar gətirilmiş və müxtəlif yerlərdə bastırılmışdır. Bir müddət bundan əvvəl Azərbaycan Silahlı Qüvvələri tərəfindən aşkarlanmış minalar Rusiya sülhməramlı kontingentinin və Rusiya-Türkiyə monitoring mərkəzinin nümayəndələrinə göstərilmiş və onlardan ciddi tədbir görülməsi ilə bağlı məsələ qaldırmışdır və tələb edilmişdir. Bu minalar Ermənistanda 2021-ci ildə istehsal olunmuş minalardır. Yəni, bir də onu göstərir ki, 2-ci Qarabağ müharibəsindən sonra məqsəd yönlü şəkildə Azərbaycana qarşı terror aktlarını həyata keçirmək üçün bu minalar gətirilmişdir. Azərbaycan dərhal lazımı addımlar ataraq düşməni layiqincə cəzalandırmışdır. Lokal xarakterli antiterror tədbirlərinə başlanıldı və cəmi bir gün ərzində bütün qarşıda duran vəzifələr yerinə yetirilmişdir. Terrorçular cəzalandırıldı və bir daha Ermənistana göstərildi ki, onların istənilən təhribatına layiqli cavab veriləcəkdir. Dünən təxminən saat 13 radələrində antiterror tədbirlərinin başlanması və uğurla başa çatması nəticəsində Azərbaycan öz suverenliyini bərpa etmişdir. Qeyd etməliyəm ki, antiterror tədbirləri nəticəsində bizim hərbçilərimiz böyük qəhrəmanlıq, şücayət, peşəkarlıq göstərmişlər. Ağır relyef şəraitində düşmən tərəfindən uzun illər böyük mühəndislik işlərinin nəticəsində istehkamların mövcudluğu şəraitində düşmən bölgələrinin təpələrdə əlverişli yerlərdə yerləşdirilməsi nə baxmayaraq bizim hərbçilərimiz bir daha qeyd etdiyim kimi qəhrəmanlıq və peşəkarlıq göstərmişlər və qısa müddət ərzində bütün istiqamətlər üzrə əhəmiyyətli dərəcədə hərbi uğurlar əldə etmişlər. Ermənistan dövlətinin Azərbaycan ərazisində qanunsuz yerləşdirilmiş və Ermənistan dövlətinin öhdəliyinə baxmayaraq bugünə qədər çıxarılmamış ordunun böyük hissəsi tamamilə məhv edilmişdir. Hərbi texnika məhv edilmişdir və sıradan çıxarılmışdır. Əməliyyat başlamazdan əvvəl mənim tərəfimdən
Bütün hərbi birləşmələrimizə bir daha ciddi tapşırıq verilmişdir ki, aparılan antiterror tədbirləri nəticəsində Qarabağ bölgəsində yaşayan erməni əhalisi zərbə altına düşməməlidir və mülki əhali qorunmalıdır. Biz həm yüksək dəqiqliyə malik olan silahlardan istifadə edərək buna nail olduq. Eyni zamanda silahlı qüvvələrimizin peşəkarlığı nəticəsində mülki vətəndaşlar tamamilə özlərini sığortalanmış vəziyyətdə hiss etmişlər. Eyni zamanda göstəriş verilmişdi ki, mülki infrastruktura da heç bir zərbə dəyməməlidir. Ancaq hərbi infrastruktur sıradan çıxarılmalıdır. Bir də demək istəyirəm ki, ordumuzun, bütün silahlı qüvvələrimizin peşəkarlığı, texniki imkanları bizə bu vəzifəni şərəflə yerinə yetirməyə şərait yaratmışdır və bir daha Azərbaycan əskəri, zabiti həm yüksək peşəkarlıq, həm yüksək mənəvi keyfiyyətlər göstərmişdir. Aparılmış qısa müddətli, lokal xarakterli antiterror tədbirlərin nəticəsində bir daha qeyd etmək istəyirəm ki, düşmənin silah və texnikaların böyük hissəsi sıradan çıxarılmışdır. Onu da bildirməliyəm ki, Azərbaycan ərazisində qanunsuz olaraq 100-dən çox Ermənistan ordusuna məxsus tank və zirehli nəqliyyat vasitələri, zirehli texnika yerləşdirilmişdir. Radioelektron mübarizə vasitələri yerləşdirilmişdir. 200-dən çox top artilleriya qurğuları, hava hücumuna qarşı ən müasir qurğular yerləşdirilmişdir. 10 noyabr 2020-ci il üç tərəfli bəyannaməyə zidd olaraq Ermənistan 3 il ərzində öz silahlı qüvvələrini, canlı qüvvəsini və texnikanı bizim ərazimizdən çıxartmamışdır. Halbuki dəfələrlə həm Ermənistan rəhbərliyi ilə təmaslar əsnasında, eyni zamanda beynəlxalq tədbirlər zamanı yüksək kürsülərdən mən dəfələrlə bu məsələyə qayıdaraq Azərbaycan dövlətinin haqlı narazılığını ifadə etmişdir. 10 noyabr üç tərəfli bəyannamə əslində Ermənistan dövlətinin kapitulyasiya aktı idi. Və bu kapitulyasiya aktına görə Ermənistan bütün Azərbaycan ərazilərindən öz silahlı qüvvələrini çıxarmalı idi. Ancaq bundan imtina edir. Əfsuslar olsun ki, antiterror tədbirləri zamanı şəhidlərimiz olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaralı əskər zabitlərimiz olub. Allah onlara şəfa versin. Onlar vətən yolunda, haqq ədalət yolunda, Azərbaycanın suverenliyi yolunda öz canlarını fəda etmişdir. Onların əziz xatirəsi bizim qəlbimizdə əbədi yaşayacaqdır. Əməliyyatın uğurlu gedişatı təbii ki, Ermənistan dövlətini və onun himayəsi altında fəaliyyət göstərən qanunsuz xunta rejimini ciddi təşvişə salmışdır. Əməliyyatdan bir qədər sonra bizə vasitəçilər tərəfindən müxtəlif qeyri-müəyyən siqnallar gəlməyə başlamışdır.
ve bizim silahlı güvvelerimizin uğurlu irəliləyişi nəticəsində bu siqnallar daha intensiv xarakter almışdır və bugün səhər beynəlxalq tərəfdaşlardan bizə verilən məlumat ondan ibarət idi ki, qanunsuz silahlı birləşmələr Ermənistan ordusunun bu birləşmələri artıq bizim şərtlərimizi qəbul etməyə hazırdılar. Bizim şərtlərimizi isə dünən mənə zəng etmiş Amerika Birləşmiş Ştatları dövlət katibinə çatdırmışdı. Məndən soruşuldu ki, antiterror tədbirləri dayandırmaq üçün nə lazımdır? Mən dedim ki, bizim ərazimizdə qanunsuz məskunlaşmış Ermənistan ordusunun birləşmələri silahları yerə qoymalı, tərk silah olunmalı. Bizim ərazimizdən tamamilə çıxarılmalıdır və eyni zamanda bütün silahları və texnikaları təhvil verməlidirlər. Ancaq o təqdirdə Azərbaycan antiterror tədbirlərini dayandıra bilər. Əks təqdirdə sona qədər gedəcək və düşmən bizim gücümüzü də, qətiyyətimizi də yaxşı bilir. Bugün səhər saatlarında artıq bizə bildirildi ki, bizim şərtlərimiz qəbul edilib. Üstəgəl, bir neçə ay ərzində bizim nümayəndələrimizlə görüşdən imtina edən Qarabağda yaşayan erməni icmasının nümayəndələri bizimlə dediyimiz yerdə, Yevlax şəhərində görüşməyə hazırdılar. Mənim cavabım belə oldu ki, Azərbaycan hər zaman olduğu kimi öz sözünə sadiqdir. Bunu dostlarımız da bilir, düşmənlərimiz də bilir. Bizim sözümüz, imzamız qədər dəyərlidir və bizim şərtlərimiz qəbul olunursa, təbii ki, bizim tədbirlərimiz, hərbi tədbirlərimiz dayandırılacaq. Və bugün saat 13-də atəşkəs elan edildi. Əfsuslar olsun ki, qarşı tərəf atəşkəsə əməl etməyib, tam əməl etməyib və atəşkəs elan olunandan sonra da bizim mövqelərimiz atəş altına düşmüşdür. Buna baxmayaraq, prinsip etibarilə bizim şərtlərimiz tam qəbul olundu və onu da bildirməliyəm. İndi saat 7-yə 5 dəqiqə işləyir. Artıq qanunsuz erməni silahlı birləşmələrinin mövqələrdən çıxarılma prosesi başlanmışdır. O cümlədən onlar bizim şərtimizi qəbul edərək silahların da təhvil verilməsinə başlamışdır. Sual oldu, bu vəziyyətə gətirib çıxarmaq kimə xeyir gətirdi? Axı, 2-ci Qarabağ müharibəsindən dərhal sonra biz haqlı narahatlığımızı ifadə edərək dəfələrlə Ermənistan rəhbərliyinə, onların xaricdəki havadarlarına və digər tərəflərə dəfələrlə
müracaat ederek deyirdi ki, Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisində qalması qanunsuzdur və bu da son qoyulmalıdır. Biz deyirdik ki, qanunsuz xunta rejimi öz əski parçasından artıq olmayan dırnaqarası bayraqlarını büküb, cibinə qoyub, çıxmalıdır bizim torpağımızda. Bu bizim suveren hüququmuzdur. Qarabağ Azərbaycan ərazisidir, bunu bütün dünya tanıyır. O cümlədən Ermənistan rəhbərliyi artıq bunu başa düşüb. Əgər vaxtı ilə Qarabağ Ermənistandır və nöqtə deyirdisə, indi Qarabağ Azərbaycandır deyir. Və nəinki deyir, hətta bizim ərazimizin ölçülərini də dilə gətirməyi unutmur. Düzdür, öz xoşu ilə bunu etməyib. Dəmir yumruq hesabına bunu etməyə məcbur olub. Amma fakt göz qabağındadır. Ermənistan Qarabağı Azərbaycanın ayrılmaz hissəsi tanıyandan sonra Qarabağda 30 il at oynadan kriminal rejimin hansı statusu ola bilər? Hansı dövlət atributları ola bilər? Hansı seçkilər ola bilər? Bu ayın 9-unda bütün 2-ci Qarabağ müharibəsi başa çatandan sonra əldə edilmiş üç tərəfli şifahi razılaşmalara rəğmən Qarabağda saxta seçkilər keçirildi. Saxta prezident seçildi, dırnaqarası prezident. Və həmən bu şəxs dərhal bəyan etdi ki, onlar statusun dalınca qaçacaq. Bax, yəqin ki, mənim sözlərim onları yadından çıxıb, 2-ci Qarabağ müharibəsi başa çatanda, Ermənistan ağ bayraq qaldıranda, diz çökəndə, kapitulyasiya aktına imza atanda, mən demişdim ki, status cəhənnəmə getdi. Və bir müddət, müharibədən bir müddət, status haqqında biz cəfəng ifadələri eşitmirdik. Amma görür ki, bu yavaş-yavaş, bu qorxu bunların canından çıxdıqca yenidən revanşist qüvvələr baş qaldırır. Ona görə bütün bu amillər bir də onu göstərir ki, qanunsuz kriminal xunta rejimi azğınlaşıb, xarınlaşıb, və qudurub, unudub ki, Azərbaycan ərazisində yaşayırlar bunlar. Ona görə bütün bizim addımlarımız legitimdir, hüquqidir, ədalətlidir və bütün addımlara görə biz həm məsuliyyət daşıyırıq, həm qürur hissi keçiririk. Yenə də deyirəm, antiterror tədbirləri yüksək peşəkarlıqla, dəqiqliklə elə aparıldı ki, mülki əhali zərbə altına düşmədi, mülki infrastruktura zərər vurulmadı, ancaq düşmən mülkələri, onların silahları, texnikaları məhv edildi. İndi isə əminəm ki, bölgəmizdə yeni vəziyyətin yaranması labüddür. Çünki kriminal xunta rejimi təslim olandan sonra artıq bu gərginlik mənbəyi, bu zəhər yuvası artıq tarixdə qalır. Və Qarabağda yaşayan erməni əhalisi də nəhayət rahat nəfəs ala bilər. Mən bir də demək istəyirəm, bunu mən demişəm. Qarabağda yaşayan erməni əhalisi bizim vətəndaşlarımızdır. Sadəcə olaraq erməni millətçiləri, müharibə cinayətkarları, Ermənistanın və
Qarabağın dırnaqarası rəhbərləri o insanları girov götürmüşdü. Onların beyinlərini zəhərləmişdi. Azərbaycan haqqında, Azərbaycan xalqı haqqında olmazın yalanlarını uydurub onların beyinlərinə doldurmuşdur. Onların beyinlərini zəhərləmişdir. Mən əminəm ki, Qarabağda yaşayan erməni əhalisi tezliklə yaxşılığa doğru dönüşü görəcək. Çünki bizim niyyətimiz sülh, qarşılıqlı anlaşma, qarşılıqlı hörmət əsasında birgə həyat qurmaqdır. Bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur, ədavətimiz də yoxdur. Bütün haqsızlıqlara baxmayaraq, bütün kriminal Ermənistan rejimi tərəfindən törədilmiş cinayətlərə baxmayaraq, biz erməni xalqını bu cinayətlərdə heç vaxt günahlandırmamışıq. Xocalı soyqırımında, şəhərlərimizin, kəndlərimizin dağıdılmasında, qəbirlərin qazılmasında biz erməni xalqını günahlandırmamışıq. Biz kriminal rejimin ünsürlərini, başda duranlarını ittiham eləmişik və onları məsuliyyətə biz cəlb edirik və edəcəyik. Bəziləri artıq öz layiqli cəzasını alıblar, bəziləri də alacaqlar. Yevlax şəhərində mənim nümayəndəmlə Qarabağ icmasının nümayəndələrinin görüşü əsnasında biz öz baxışlarımızı, gələcək birgə yaşayış baxışlarımızı onlara çatdıracaq. Onların bütün hüquqları təmin ediləcək. Təhsil hüquqları, mədəniyyət hüquqları, din hüquqları, munisipal seçki hüquqları. Yani Azərbaycan azad cəmiyyətdir. Azərbaycan çox millətli, çox konfessiyalı dövlətdir. Bu bizim böyük sərvətimizdir. Azərbaycanda yaşayan hər bir xalqın nümayəndəsi bunu görür, bunu izah etməyə ehtiyac yoxdur. Bu bizim həyat tərzimizdir. Heç vaxt Azərbaycanda dini, milli zəmində ayrı seçkilik olmuyor və olmayacaq. Və ikinci Qarabağ müharibəsi bir də onu göstərdi. Bütün millətlərin nümayəndələri, bütün etnik qrupların, bütün konfessiyaların nümayəndələri bir yumruq kimi birləşdi. Azərbaycan uğrunda, ləyaqət uğrunda, vətən uğrunda. Ona görə bax, bu gözəl abhava, bu təbii bir məkandır. Və biz Qarabağda yaşayan erməni əhalisini buna dəvət edirik. Biz müxtəlif sosial proqramlar icra etməyə hazırıq. Biz bütün Qarabağı və Şərqi Zəngəzuru yenidən qururuq. Görün, nə qədər böyük işlər görürük. Cəmi 2 il ərzində. 2 il ərzində o bölgədə, bəlgədə 30 il ərzində 1% də görülür. Elektrik stansiyaları, körpülər, tunellər, su anbarları, yaşayış binaları, kəndlər, şəhərlər vurulur cəmi 2 il ərzində. Heç bir yardım almadan özümüz. Və mən demişdim, ikinci Qarabağ müharibəsi başa çatanda biz Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik və çeviririk. Hər gələn insan onu görür. Eyni şəraiti biz Xankəndidə, Ağdərədə, Qocaməttdə, kətlərdə yaradacaq, Əsgəranda yaradacaq. Bu bizim əlimizdədir. Ona görə bizim təklifimiz budur. Və bugün dönüş nöqtəsi, xunta, qan soran zəlilər artıq tamamilə ifşa olundu və təslim olundu. Onlar ağ bayraq qaldırdılar. Və bugün Qarabağda yaşayan sadə insanlar üçün yeni tarixi bir şans yaradılar. O şansı əldən verməsinlər. Biz buna hazırıq. Və Azərbaycan xalqı bilir, əminəm ki, erməni xalqı da bilir ki, mənim sözüm sözdür. Biz bunu təklif edirik. Və ümid edirəm ki,
Bizim təklifimiz qəbul ediləcək. Çünki bu məntiqə, tarixi ədalətə, beynəlxalq hüquqa və gələcək inkişafa əsaslanan və gələcək inkişafa hesablanan təklifdir. Ermənistan bu dövr ərzində bugün, dünən deyə bilərəm ki, gözlənilmədən siyasi səriştə göstərib. Və biz bunu qiymətləndiririk. Bunu önəmli amil kimi görürük. Və hesab edirəm ki, bugün və dünən baş vermiş hadisələr eyni zamanda Azərbaycanla Ermənistan arasında gedən sülh prosesinə də müsbət təsir göstərəcək. Mən ümid etmək istəyirəm ki, bizim attığımız addımlar və antiterror tədbirlərinin nəticələri imkan verəcək ki, nəhayət sülh danışıqları üçün olan Ermənistan tərəfindən qoyulan, verilən, təklif olunan, necə adlandırın, maniyə aradan qalxa bilər. Və bu, Cənubi Qafqazda yeni reallıq yaradacaq, sülh yaradacaq, uzun müddətli. Ki, biz əmin olmalıyıq ki, qarşı tərəf revanşist fikirlərlə yaşamır. Və onlar da əmin olmalıdırlar ki, bizim onların torpağında gözümüz yoxdur. Biz onların ərazi bütövlüyünü tanıyırıq və bunu bən eləmişik və bütün ölkələrin ərazi bütövlüyünü tanıyırıq. Biz sadəcə olaraq tələb edirdik həm onlardan, həm onların arxasında duran və onlar üçün dar məqamda, onların yanında olmayan, uzaqda, Avropada yerləşən dırnaqarası erməni cəfakeşləri bilsinlər. Nə qədər uzaq dursalar bizim bölgəmizdən, o qədər də bölgə rahat nəfəs alacaq. Və biz bunu təklif edirik. Biz təklif edirik ki, Cənubi Qafqaz ölkələrinin gələcəyi sülhə, əmin-amanlığa, inkişafa söykənsin. Biz təklif edirik ki, bölgəmizdən uzaqda yerləşən, ancaq öz siyasi gündəliyi güdən və erməni xalqından bir alət kimi istifadə edən, onları istismar edən və dar gündə onları necə deyərlər, satan qüvvələr, saxtakarlar, korrupsiyalaşmış siyasətçilər əl çəkəcəklər bizdə. Dünyanın o başında oturub bizə qarşı əsassız ittihamlar irəli sürənlər əl çəksinlər bizdə. Qoysunlar, rahat nəfəs alsın Cənubi Qafqaz. Bu bölgə ki, əsrlər boyu davalar, savaşlar, qanlı toquşmalar məkanı olmuşdur. Yetər artıq. Biz bunu tələb edirik. Və bir də demək istəyirəm, Ermənistan dövlətinin dünən və bugün sərgilədiyi mövqi ümidlər verir. Ümidlər verir ki, o gün uzaqda deyil, ki, Azərbaycan və Ermənistan öz aralarında olan məsələləri tənzimləyəcək, sülh müqaviləsi imzalayacaq və Cənubi Qafqaz ölkələri üç tərəfli formatda gələcək əməkdaşlıq haqqında işləməyə başlayacaqlar. Ancaq bununla bərabər onu da bildirməliyəm ki, heç vaxt unutmasınlar. Bizə xor baxanlar, torpağımıza göz tikənlər, uğurumuzu həzm edə bilməyənlər heç vaxt unutmasınlar ki, dəmir yumruq yerindədir və hər zaman yerində olacaq. Heç kim bizimlə diktat və ultimatum dili ilə danışa bilməz. Bunu heç kim unutmasın,
Onu da unutmasın ki Karabağ Azerbaycan'dır.